InvestSaz investisiya şirkəti sizi salamlayır. Beynəlxalq valyuta birjalarında Avropa Mərkəzi Bankının toplantı protokolunun yayımlanmasından sonra avro dollar nisbətən məzənnəsi 0,7% ucuzlaşıb. Bununla yanaşı Amerika Mərkəzi Bank sədri Jerome Powell'in çıxışlar invest olan diqqət mərkəzini və dolların qiymətlərində böyük dağılanmalara təsir etməkdədir. Təhlillər sonu göstərir ki, avro dollar nisbətən məzənnəsi yenidən 1 dollar 15 sent 40 punktun üzərində möhkəmlənərsə 1 dollar 16 sent 20 punkta kimi də bahalaşa bilər. Dünya maliyyə bazarlarında qeyri-müəyyənliyin artdığı bir şəraitdə əlvan metallar bazarlarında qızıl olan tələb də artmaqdadır. Belə ki, qızılın bir ounce üzrə qiyməti 1298 dollarda yuxarı istiqamətli qırarsa 1326 dollara kimi bahalaşa bilər. Eyni zamanda bugün Bakı vaxtı saat 17:30-da açıqlanacaq Amerika inflyasiyaya bağlı önəmli fundamental məlumatlar da böyük maraqla gözlənilməkdədir. Əlavə məlumatlar üçün investsaz.az/analiz saytından istifadə edə bilərsiniz. InvestSaz investisiya şirkəti sizə yatırımlarınızı uğurlar arzulayır.